Salam hürmet tamaşçılar. Aparalel şembe günü olsa da öz efirindedir. Yani bu efir bizimdi ve gündemde olan mövzuları müzakirəmizə devam edirik. Bugünkü mövzumuz növbədən kənar parlament seçkiləri ve prezident administrasiyasında dünən akşam olmuş struktur islahatlarla bağlıdır. Mən istəyirəm qonaqlarımı sizə təqdim edeyim. Ana Vətən Partiyasının sədri Milli Məclisin deputatı Fəzail Ağamalı ve Azərbaycan Xalq Şəhbəsi Partiyasının sədri Razi Nurullayev. Hoş gəlmişsiniz hər ikiniz. Sağ olun. Şənbə günü sizi belki de yerinizden elədik, ama hər halda bu məsələlərə aydınlıq gətirmək bizim borcumuzdur. Həm də bir siyasətlə məşğul olan xadimlər kimi sizin də birbaşa borcunuzdur. Mən istəyirəm Respublikada cərəyan eləyən son prosesləri bir kül halında qiymətləndirəsiniz. Bunu yəni ayrı-ayrı fərdlərə münasibət də yox, sadəcə kontekstə baxaraq, dövrə baxaraq kül halında qiymətləndirib bir nəticə hasil eləyək. Kim başlamaq istəyir? Buyurun. Məsələyə yanaşmanız doğrudur. Mən də o fikirdəyəm ki, bunun kontekstini çıxardı, vacib bir məsələ kimi müzakirə etmək və yanaşmaq doğru deyil. 2018-ci ilin prezident seçkilərindən sonra İlham Əliyev xalqımızın mütləq əksəriyyətinin dəstəyi ilə yenidən prezident seçildikdən sonra dərhal ciddi xarakter daşıyan və cəmiyyətimizin bütün tərəflərini əhatə edən islahatların sürətləndirilməsinə start verdi. Bu haqda kifayə qədər danışmışıq. Həm sizin stüdyoda danışmışıq, digər platformalarda bunun üzərində dayanıb fikrimizi ifadə etmişik. Və hər zaman söyləmişik və bugün də o fikirdə olmaq ciddi mənada obyektivliyi ifadə edərdi ki, bütün bu dəyişikliklər, islahatlar sistemli və ardıcıl xarakter daşıyan Azərbaycanın yeni inkişaf səviyyəsində qaldıran bir yanaşmadır. Və burada ölkə prezidentinin siyasi iradəsi həll edici söz sahibidir. Faktiki olaraq, baxın, iqtisadi, sosial sahədə ölkə prezidenti ciddi sənədlərə imza atdı və bunun konkret nəticələrini biz gördük və görməkdəyik. Elə hakimiyyətinin deməli, ilk günündən, yəni prezident seçildikdən dərhal sonra Azərbaycan hökumətini simasını tamamilə yenidən qurdu və yenidən dəyişdi. Bütün gənc kadrlar kifayə qədər idarəçi təcrübəsinə malik olan, üstün keyfiyyətləri özündə ehtiva edən, müsbət imici olan və təmpərvər və təmiz insanlar nazirlərə gətirildi. Və onların vasitəsilə həyata keçirilən islahatlar qısa zaman kəsində özünün konkret nəticələrini verdi. Ki, bu dəfələrdə söylənildi ki, məhz bu islahatların nəticəsi idi ki, Vergilər Nazirliyində, Kömrük Komitəsində islahatların aparılması, şəffaflığın təmin edilməsi büdcəmizə əlavə 800 milyon manatdan çox vəsaitin daxil olmasına imkan yaratdı. Və bu da imkan verdi ki, ölkə prezidenti inqilabi xarakter daşıyan sosial paketə imza atsın və sosial islahatlara geniş deməli, təkan versin və bunun miqyası genişlənsin. Ondan sonra baxın, minimum əmək haqqı xeyli artdı, pensiyalar artdı, tələbə təqaüdləri artdı, digər sahələrdə çalışanların, xüsusilə hüquq mühafizə orqanlarında çalışanların xeyli əmək haqqı artdı və s. Və həmin 800 milyon elə ilk islahatların məntiqindən doğan bir üstünlüyüdür ki, ondan istifadə olundu. Sonra məhkəmi islahatları. Artıq hakimiyyətin birinci qolunda baxırsınız ki, ölkə prezidenti hakimiyyətin yüksək təbəqəsində ən müasir insanları yüksək vəzifələrə gətirir. Onların vasitəsi ilə iqtisadi, sosial xarakterli islahatlar aparır. Deməli, hakimiyyətin ali icra orqanında düşünülmüş sistemli islahatlara start verilir. Bu son dərəcə vacib idi. Sonra hakimiyyətin ikinci qolu olan məhkəmə hüquq sistemində dəyişikliklərin aparılması və məhkəmə hüquq sisteminin müasir tələblər səviyyəsində qurulması, dünya standartları səviyyədə çatdırılması üçün xüsusi bir sənəd imzalayır cənab prezident və bunun üçün tapşırıqlar verilir və artıq bununla bağlı zəif də olsa artıq proseslər gedir. Proses başlanır. Başlanır, gedir. Və indi hakimiyyətin üçüncü qolu var. Bu, Milli Məclisdir.
Olabilmez ki ölçüde giden bütün bu prosesler ve değişiklikler, sistemli karakter taşıyan islahatlar Milli Meclis'in kenarında kalsın. Aslında Milli Meclis indiki durumla çok büyük süratle ve dinamik karakter taşıyan bu değişiklerle adekvat değil. Hı hı. Ve her zamanın, her günün, her ayında büyük ehemmiyeti var. Ölçe prezidenti süratle bu islahatları aparırsa demeli hakimiyetin mühim bir golü olan kanun verici bazasını yaradan formalaştıran Milli Meclis de bu sürete uygun olarak ölçünü yeniden kurmalıdır. Hı hı. Ona göre de tesadüfi değil ki mez her zaman Azerbaycan devletçiliğine özünün yüksek seviyeli hizmetleriyle feklenen Yeni Azerbaycan Partiyası yeni teşebbüsünden çıkış edildi ve öz milletvekillerine Yeni Azerbaycan Partiyası'ndan seçilen milletvekillerine tövsiye etti ki erken parlament sesiyanın kesilmesiyle bağlı hı hı. Cenab-ı Prezident'e müracaat etsinler. Ve bu da, bakın görün, ne derece büyük rezonans doğurdu. Aslında sosyal sifariş idi. Aslında Milli Meclis'in ünvanına bakın, çok sert tenkitler gelirdi. Hem sosyal şebekelerde, hem müxtelif seviyelerde. İndi, demeli, Milli Meclis'in de bugün erken seçilere gitmesi, ben deyirdim ki, məhz siyasi islahatların çok vacib bir elementi, tərkib siyasi kimi, həmin islahatların mahiyyatından doğan bir adımdır. Daha sonra dünen yani bir gün önce prezident aparatının strukturunda ciddi değişiklikler. Ondan evvel prezident aparatının administrasiyasına rehber kimi kifayet kadar idaresinde tecrübesi olan, temiz imizi olan Samir Nuriyev getirildi. Bəli. Ve bu Samir Nuriyev'in prezident administrasiyasına getirilmesi her birimiz tarafından çok müsbet ve yüksek kıymetlendirildi. Böyle bir düşünce var idi ki, Samir Nuriyev'in gelmesiyle aparatta ciddi değişiklikler gözlenir, olacak. Hı hı. Çünkü Samir Nuriyev, o cür yakin ki ölçe prezidenti Samir Nuriyev'i getirmeyle onun ilçin anonsunu verdi hı hı. ve onun da dahil olmuş olduğu prezident administrasiyasının struktur değişikliğine ısrarlı olduğunu nümayiş ettirdi. Hı hı. Ve dünem bunun neticelerini gördük. Bakın artık yeni simalar geldi. Prezidentin kömekçisi kim orada uzun illerden beri böyük sınavlardan çıkmış Cemile Hanım. Tabii ki bir daha demeli prezidentin kömekçisi olduğu. Daha sonra orada diğer Fuat Alesyarov, Zeynal Nagdaliyev, sonra Feriha Hanım, Süleyman Müellim, Ümmü Şöybe bunlar artık prezidente her zaman sadakatiyle fərqlənən, bütün gruplaşmalardan kənarda olan, ancaq peşəkar olaraq öz vəzifəsini yerinə yetirən, eyni zamanda orada Natiq Əmirov da, onu da adam çəkmək lazım idi təbii ki. Bunlarla bərabər, baxın, nə baş verdi? Hər kəsin çoxunu da gözləmədiyi yenilənmə. Uzun illər boyu Dövlət Əmlak Komitəsində rəhbərlik edən, sağdan soldan ədalətsiz şəkildə hücumlara məruz qalmasına baxmayaraq, dövlətə son dərəcə sədaqətlə xidmət edən Kərəm Əsənov ciddi bir vəzifəyə gətirildi, köməkçi kimi və Dövlət Nəzarət Şöbəsindən müdür gətirildi. Ədalət Vəliyev, siyasi partiyalar və qanunvericilik şöbəsinə gətirildi. Bu da uzun illər boyu deməli, idarəçi sistemində olan həm də çok garibdir ki. Çok garibdir. Ben bunu bilmiyorum ne derece eğinleştiririm. Böyle bu siyasi partilerin bazıları var. Meydanlarda bir tiyatro yaradırlar. Yəqin ki, Ədalət Məllim o tiyatrın senaryosunu onları təqdim edəcək ki, elə oynayın ki, bu dövlətçiyə ziyan gəlməz. Yəqin ki, düşünən burada bir paralel aparırım. Gözəl analogiya. Paralel aparmaq. Mən də heyrətləndim bu təyinatı. Siyasi partiyalar falan. Ama siz deyirsin de benim de ağlıma batır. Olabilir. Mesela bundadır ki, bu da sədaqətli adamdır. Dövlətçiliyə bağlı adamdır. Təmiz imici var. Ziyalıdır. Ziyalıdır, bəli, bu var. Və Məhrəm Əliyev uzun illərdən bəri özünün nüfuzunu qoruyub saxlayan, dövlətçiliyimizə xidmət edən, Heydər Əliyevə çox sədaqətli olan, prezidentimizə sədaqətlə xidmət edən, ümumiyyətlə dövlətçi təfəkkürü güclü olan bir insan yenidən deməli, prezident administrasiyasında yeni vəzifə aldı və s. İndi orada yəqin ki, digər yerlərə də deməli, təyinatlar olacaqdır və prezident administrasiyası
yeni bir simada, yeni bir görkemde, yeni bir keyfiyetle artık islahatların gidişine maniçilik törədebilecek tesebbürlerden uzak. Aydındır. O prosesin içinde olup onu süratlendirecek, tövbelerini verecektir. Aydındır, aydındır. Bak budur. Yani demek de məqsədim ondadır ki, bakın görün biz lakonik şekilde bunu eğer deyebildiyse, ölkə prezidentinin həqiqətən Azərbaycanı yeni inkişaf mərhələsinə çıxarabilecek bir islahatların keçirilməsinin müəllifidir. Bu Azərbaycanı yeni inkişaf mərhələsinə qalxacaqdır. Sonda bir dənə yeri gelmişim fikrimi söylemek istedim ki, Azərbaycanı istemeyenler deyirlər ki, noyabr ayında Azərbaycanda büyük inqilablar gözlənir. Bəli, bax, inqilab. İnqilab budur. Budur. Ölkə prezidentinin həyata keçmiş olduğu adın nə qoyursun? İnqilabı mahiyyət taşıyan dəyişiklər budur. Və onun müəllifi anti-Azərbaycan qüvvələri, onun içərisində yer alan anti-milli qüvvələr deyil, onun müəllifi bir məni olaraq ölkə prezidenti, möhtərəm cənab prezidentimiz İlham Əliyevdir. Aydındır Fəzal mənim. Aslında sizin dediklerinizin əksər hissəsinə şərikəm. Ümumiyyətlə, mənə elə gəlir ki, bu yeni komanda aslında 2016-cı ildən formalaşmağa başlayıb. Çünki mən müşahidə elədim, 2016-cı ildən sonra təyinat alan heç kəs yerindən tərpənmədi. Deməli, bu komandanın ilk konturları o vaxtdan başlayıb çizilmağa. Bu təsadüfi bir dəyişiklik deyil və hadisələrin dalınca yürən kimi qara nəfəs aparılan bir dəyişiklik deyil. Bu bir. İkincisi də siz bir şey dediniz ki, təmiz imic olan insanlar gətirilir yüksək vəzifələrə. Təbii, bu insanlar təmiz imic olmasa gətirilməzdi, bu bir. Amma onların işlədikləri təmiz imici ətraflarda, periferiyada formalaşıb. Bax, o təmiz imici artıq burada, mərkəzdə formalaşdırmağın vaxtıdır. Təbii ki, əgər hansısa bir nazirlikdə işləyən vəzifəli adamı o nazirliklə əlaqəli olan şəxslər tanıyırdısa və imici onlara aiddirsə, indi artıq bütün xalqa aid olmalıdır. Çünki xalqın gözü həmişə prezident aparatında olub və orada da olaraq qalacaq. Tamam. Bu belə. Razi, zəhmət olmasa, mən də bir qiymət ver proseslərə, kül halında. Sizin nöqteyi nəzərdən. Mən bu məsələyə icazənizlə biraz konseptual baxımdan yanaşmaq istərdim. Söhbət iqtisadi və siyasi modellərin oturuşmasından gedir. 20 ildən çoxdur ki, demək olar ki, iqtisadi və siyasi modeldə bir dəyişiklik yox idi. Eyni zamanda bunu idarə edən və əmələ gətirən insanlar arasında da dəyişiklik yox idi. Və mənimlə razılaşarsınız ki, neçə illərdir ki, insanlar istər əllərində olan telefonlara baxan zaman, kompüter açıb, xəbər klientlərini izləyən zaman bir dəyişiklik həsrəti ilə nəsə oxumaq istəyirdilər. Bir dəyişiklik həm komandada, həm bunu idarə edənlərdə, iqtisadi və siyasi modellərdə bir dəyişiklik görmək istəyirdilər və artıq bu bir zamanın tələbinə çevrilmişdi. Bildiyiniz kimi, Azərbaycanda iqtisadi və siyasi model qurulmuşdu və bunun müəyyən müsbət nəticələri oldu. Hətta Azərbaycan müxtəlif qeyri-rəsmi olaraq bir çox nazirliklər arasında bölünmüşdü ki, onlar onu daha yaxşı idarə edib inkişafa səbəb ola bilər, vətəndaşları razı sala bilər. Bu müəyyən həmin müddətdə müsbət nəticələr verdi, amma sonradan artıq mənfi nəticələrini ortaya qoymağa başladı. Və mən düşünürəm ki, cənab prezident məhz insanların istəyini gördü, insanların iradəsi ilə razılaşdı və bu artıq bu son dəyişikliklər, yeni iqtisadi və siyasi modelin oturuşması prezidentlə insanlar arasında olan ünsiyyətin körpünün nəticəsidir. Yəni prezident birbaşa insanların istədiyi, görmək istədiyi məsələlərə hədd edir və onları yerinə yetirməyə başlayır. Mən düşünürəm ki, ölkədə gedən hal-hazırda aparılan bu islahatlar nəticə verməyə başlayıb. Müəyyən bir cəmiyyətdə artıq vəzifəli şəxsin də çox ciddi məsuliyyət hissi yaranmağa başlayıb və insanlar hiss etməyə başlayıb ki, vəzifəyə qoyulan insanlar da hiss etməyə başlayıb ki, bu vəzifə, prezidentin onlara təyinatı məhz insanları razı salmaq üçün vətənə, dövlətə xidmət etmək üçündür. Yəni, bu artıq şəxsi məqsədlər üçün istifadə oluna bilməz.
dövlətin ayırdığı vəsait xalqa və proqramda tutulmuş məsələlərə cəlb olunmalıdır, sərf olunmalıdır. İnsanların həyatı radikal və köklü şəkildə dəyişilməlidir. Çünki bugün bir sosial şəbəkələrə baxsaq, prezident aparatına olan şikayətlərə baxsaq, parlamentə olan müraciətlərə baxsaq, yüzlərlə, minlərlə insan şikayət məktubları yazır. Biri ev istəyir, biri əlilliklə bağlı problemi var, onun həll olunmasını istəyir. Birinin, deyək ki, qazidir, ona qarşı bir haqsızlıq olunub, birinin məhkəmədə problemi var, birinin adi həyatda problemi var, kimisə icra hakimiyyəti dinlənmir, incidir. Və bütün bunların hamısı kimin adına yazılır? Prezidentin. Mən dünən bir yazı yazdım və orada qeyd etdim və mən bunu çox vacib hesab edirəm ki, bunu burada səsləndirməliyəm. Əgər Amerika Birləşmiş Ştatlarında yaxşı bir hadisə baş verirsə, Trump'ın adına yazılır, Donald Trump'ın, Amerikanın prezidentinin adına yazılır. Əgər Amerika Birləşmiş Ştatlarında mənfi bir hadisə baş verirsə, dolların qiyməti aşağı düşürsə, bunda cənab Donald Trump günahlandırılır. Dollar güclənirsə, Amerika iqtisadiyyatı güclənirsə, Donald Trump'ın adına yazılır bu uğurlar. Əgər Rusiya dünyanın ən gözəl raketini istehsal edirsə, bununla bağlı Vladimir Putin'in reytingi artır. Amma Azərbaycanda da əgər bir məmur, bir vəzifəli şəxs müsbət bir addım atırsa, bəli, bu İlham Əliyev deməkdir. İlham Əliyevin adı çəkilir. Əgər Azərbaycanda müsbət bir hadisə baş verirsə, İlham Əliyevin adı çəkilir. Bir mənfi hadisə baş verirsə və bir vətəndaş incidilirsə, o vətəndaş yenə də bunda prezidenti günahkar görür. Demək, bu nə deməkdir? Bu deməkdir ki, hər bir şəxs, istər təyinatlı olsun, istər seçkili olsun və dövlət büdcəsindən xüsusən maliyyələşən bütün təşkilatlar düşünməlidir ki, bizim vəzifəmiz xalqa və yeni iqtisadi və siyasi modelə xidmət göstərməkdir və bizim hər bir attığımız addımın müsbət və mənfisi də cənab prezidentin ayağına yazılır. Bugün istər parlamentdə, istər digər dövlət qurumlarında hansı ki müəyyən dəyişikliklərə uğradı, çox narahat edici məqamlar görünürdü. Bu məqamlar nədən ibarət idi? Bilirsiniz, istər parlament olsun, istər digər qurumlar, yəni bütün bunlar həm də ölkənin birinci şəxsinin apardığı islahatlara dəstək verməlidir. Ölkənin atributlarını və prezidentini qorumalıdır. Çünki cənab prezidentin də onlara yaratdığı şərait olmasa, o imkanlar olmasa, onlar üçün seçilmək də çətin olar, təyinat almaq da çətin olar, işləmək də çətin olar. Və mənim gördüyüm budur ki, dövlətin büdcəsindən və prezidentin ehtiyat fondundan bütün qurumlara kifayət qədər böyük vəsaitlər ayrılır və bu vəsaitlər nə üçündür? Vətəndaşlar razı qalsın, daha çox yaşasın, iş yerləri yaransın. Və bununla bərabər problemlər əsnasında, problemlər ortada var və bu problemlərin nəticəsində kifayət qədər də narazılıqlar əmələ gəlir və insanlar həmin narazılıqların tez bir zamanda aradan qaldırılmasını istəyir və prezident tənqid olunur və xaricdən idarə olunan əllər tərəfindən ən ağır təhqirlərə də məruz qalıb. Biz bunun da şahidiyik. Prezidentin özü, ailəsi ağır təhqirlərə məruz qalıb və bu zaman dövləti müdafiə etməli olanlar, dövlətçiliyin yanında durduğunu deyənlər ağzını açıb bir kəlmə dinmirsə, prezidenti müdafiə etmirsə, hansı ki onlar məhz prezidentin iradəsi nəticəsində vəzifəyə təyin olunublar, seçilməklərinə problem yaradılmayıb, seçkili orqanda təmsil oluna bilirlər, amma ehtiyac anında susqunluğa üstünlük verirlər. Bu, ona bənziyir ki, bir böyük bir ağacdır, kölgəsi var və bu ağacın kölgəsində yaşayanlar var, o ağacın meyvəsini dərib yeyirlər, kölgəsində istirahət edirlər, amma kimlərsə gəlib bu ağacı kökündən baltalamaq istəyir, qulaqlarına bir nəsə taxıb onu eşitməzdən gəlirlər. Və təbii ki, bu yol verilə bilməzdir. Və mən düşünürəm ki, onun üçün də aparılan bu islahatlar həm yeni və siyasi, iqtisadi və siyasi bir model olsa da,
həm də məsələlərin sıfırdan başlayaraq yeni model üzərində, təzə relsin üzərində aparılmasıdır. Və bu maşın düşünürəm ki, yenidir, yeni mexanizmə malikdir və bu yeni mexanizmi işlətmək üçün də yeni başlar, ağıllı insanlar iradəli, eyni zamanda dövlətçiliyə, ölkəsinə, millətinə sadiq insanlar olmalıdır ki, onu düzgün apara bilsinlər. Çünki hal-hazırda bu rol, bu idarə edici mexanizm rol prezidentin əlindədir və prezident onu hansı tərəfə yönləndirirsə, o mexanizmlər onunla bərabər dönməyəcəksə, ona maneçilik törədəcəksə, demək ki, onlar da dəyişilməlidir. Mən buna bu kontekstdən yanaşıram və mən düşünürəm ki, hal-hazırda iqtisadi sahədə daha çox islahatlar gedir, amma siyasi sahədə daha çox iqtidar daxili və hakimiyyət daxili daha çox dəyişiklikləri biz görməkdəyik. Və mənim arzum budur ki, bunların daha çox yaxşı inkişaf etməsi və meyvə verməsi üçün, insanları razı salması üçün, ölkədə yeni bir siyasi və iqtisadi inkişafa nail olmaq üçün bura mütləq şəkildə yeni insanlar cəlb olunmalıdır. İstər müxalifətdən, istər iqtidarı sevən, iqtidarın yanında olan, iqtidar yönlü və yaxud iqtidara simpatiyası olan partiyaların, təşkilatların və sivil müxalifətin nümayəndələri də bu islahatlarda yer almalıdır və eyni zamanda mən düşünürəm ki, bu cəmiyyətdən gələn də bir tələbdir. Çünki əgər bunlar olmasa, yenə də mexanizm yarımçıq qala bilər. Aydındır. Deməli, mən həqiqətən bunları çox ciddi islahat sayıram görülən tədbirləri və mən elə düşünürəm ki, Azərbaycanın ən böyük bəlası indiyə qədər, ən böyük bəlalarından biri. Bizdə normal məmur imicinin formalaşa bilməməsi idi. İnsanlar məmur deyəndə əmrə tabi olan bir adam və işini yaratmaz yerinə yetirən, halbuki məmurların arasında nə qədər ləyaqətli, zəhmətkeş insanlar da vardır. Amma bu məmur obrazının yenidən cilvələnməsi üçün, yeni bir imic kəsb eləməsi üçün, bax, belə işlək gənclərin gətirilməsi həqiqətən elə bilirəm ki, böyük hadisədir və biz nə qazanacaqsa, elə ondan qazanacaq. Düzdür, prezidentin həmişə öz komandası olub. Prezident öz komandası ilə bir yerdə, siz deyirsiniz ki, əyaqlaşa bilmirlər. Əlbəttə əyaqlaşa bilmirlər. Sən illərlə danışmamış, illərlə xalqı barədə düşünməmiş, tutalım, bir parlament üzvünü bir günün içində nətər danışdıra bilərsən ki? O hələ danışmaq, öyrənmək üçün gərək beynindəki bariyerlərdən keçə. Gərək o içindəki qorxundan keçə ki, bir nəsə bir nöqsanı çıxıb oradan tribunadan deyə bilər. Təbii ki, bu parlament buraxılmalı idi və bu, elə bilirəm ki, çox ədalətli qərardır. Mən elə məsələni parlamentin üstünə gətirmək istəyirəm. Vədər müəllim, siz necə düşünürsünüz? Bu parlamentin gələcək taleyi necə olacaq? Və biz necə bir parlament görürük? Maraqlı sual qoyursunuz. Təbii ki, buna cavab verəcəm. Ancaq izazənizlə Razi bəyin söyləmiş olduğu bəzi fikirlərə özümün münasibətini ifadə edeyim. Təbii ki, Razi bəyin fikirləri onun müstəqil rəyidir və buna da hörmətlə yanaşmaq lazımdır. Lakin mən düşünürəm ki, belə bir fikir bugün ciddi qəbul ola bilməz ki, iqtisadi və siyasi modellərdə dəyişikliklər yox idi. Belə bir fikir söylədi, mən olduğu kimi qeyd elədim. Mən bu tezi heç cürə qəbul edə bilmirəm. Çünki 2003-cü ildə İlham Əliyev ölkə prezidenti seçildiyi andan ulu öndərimizin siyasi xəttinə, onun fundamental prinsiplərinə, təməl prinsiplərinə söykənərək Azərbaycan dövlətini müasir tələblərə uyğun olaraq onu tədricən dizayn etməyə başladı. Prezident bir qayda olaraq onun fəaliyyətində mən müşahidə eləmişəm ki, daha çox evolüsiyaya, təkamilə söykənir. Bunu da mən alqışlayıram. Çünki Azərbaycan elə bir məkanda yerləşir ki, onun 60 olduğu radikal addımlardan Azərbaycan istəməyən qüvvələr istifadə edib ölkədə istənilən problemi yarada bilər. Ona görə də köhnə binanı birdən-birə sökmək yox, onu tədricən elə bir sökmək lazımdır ki, o binanın sökülməsində ciddi problemlər yaranmasın cəmiyyət üçün, insan üçün.
Bu baxımdan 2003-cü ildən özü bəri, baxın, ölkə prezidenti, dərhal prezident seçildən sonra ciddi islahatlara getməyə başladı və buna mani oldular. 2005-ci ildə Rəhli İnqilablar adı altında yığışdılar Rəsul Quliyev, Fərəd Əliyev, indi gəlib haqdan ədalətdən danışan rüşvətxor, korrupsiyoner, heç zaman demokratiyanın nə olduğunu bilməyən Əli İnsanov dövlət çevrilişinə cəhd elədi. Və prezidentə ciddi xarakter daşıyan islahatların keçirilməsinə imkan verilmədi. Doğrudan da ciddi addım atmaq niyyətində idi. Ondan sonra keçən zaman kəsində hər dövrün spesifik xüsusiyyətlərinə uyğun olaraq ölkə prezidenti özünün xəttini müəyyənləşdirdi. Mənim düşüncəmə görə, ölkə prezidenti müşahidəmə görə demək istəyərdim ki, ölkə prezidenti çox güclü strategdir. Çox güclü strategdir. O, bu hədəfləri indi yox, 10 il, 15 il bundan öncə müəyyənləşdirib və taktik gedişləri dəqiq həyata keçirməyi bacaran həm də çox çevik bir liderdir. Bu strategiya ki, Azərbaycanı ki, bu səviyyəyə qaldıracaq, onu müəyyənləşir və bizim bəzən qəbul etmədiyimiz, lakin etmək zorunda qalmış olduğumuz o taktik gedişlərdən istifadə olunub. Bu mütləqdir belə. Çünki Azərbaycanı ayrı cür bu səviyyəyə gətirib çıxartmaq olmaz. Və məhz onun həyata keçmiş olduğu siyasət bugün Azərbaycanı Cənubi Qafqazın lider dövlətinə çevirdi. Məhz onun həyata keçmiş olduğu siyasət Azərbaycanı dünya miqyasında nüfuzlu bir dövlətə çevrildi və 2015-ci ildə Azərbaycan 155 ölkənin səsini qazanaraq ölkə prezidenti bu yaxınlarda nə qədər böyük onun çətinlərlə həyata keçirildiyini önə çəkdi. 3 gün ciddi müqamət göstərir Azərbaycan nəhayət haqqa ədalətə söykənən özünün səsini aldı və Birləşmiş Millətlər Təşkilatının Tərkəzi Şurasının deməli 2 illik qeyri daimi üzvü oldu. Bu Azərbaycan dövlətinin heç şübhəsiz ki əldə etmiş olduğu uğurunun məntiqinə söykənirdi. Və yaxud da ki Azərbaycan Bakı şəhəri müxtəlif sivilizasiyaların qovuşmaq istədiyi və qovuşdurduğu bir məkana çevrildi. Barış bir meydançasına çevrildi. Dünya səviyyəli liderlərin Azərbaycanda toplaşaraq dünya problemlərini həll etmək kimi böyük bir missiyanın daşıyıcısı oldu. Bugün Azərbaycan iki nəhəng güclərin, NATO-nun və Rusiyanın bir-birini başa düşmək üçün bir stol arxasında oturduğu bir məkana çevrilib. Bugün Azərbaycan qoşulmama hərəkatının Razi bəy artıq 3 illik liderlik funksiyası üzərinə götürdü ki 119 ölkə Azərbaycanın sədrli olmasına səs verdi. Və ölkə prezidenti baxın nə dedi? Dedi ki, biz orada təkcə özümüzün problemlərimiz deyil, həmin ölkələrin məruz qalmış olduqları haqsız və ədalətsizlik məsələlərinə də ciddi önəm verib onlardan qaldırmaq üçün yerdəmizi ortalığa qoyacaq. İndi ölkə prezidenti təkcə Azərbaycanın lideri deyil, həm də dünya miqyasında problemləri həll etmək səviyyəsinə qalxan bir lider statusunu qazanıbdır. Bunların hamısına biz vur, tut, 16 ildə nail olmuşuq. Yəni, ölkə prezidenti İlham Əliyevin hakimiyyəti dövründə. Ona görə də biz bunları yaddan çıxarmalı deyirik. Bəli, məhz o dövrdə o köhnə komanda ilə işləmək zorundaydı cənab prezident. Ona görə ki, məhz indiki komandakı gənclər ki, gəlibdir hakimiyyətin yüksək pillələrinə, bunlar unutmayaq. Müstəqil Azərbaycan dövləti dövründə formalaşan deməli mütəxəssislərdir, kadrlardır. Bunlar ən yuxarısının 50 yaşı var. Azərbaycanın da müstəqilliyinin 30 yaşı var. Doğru deyil. 1-2 ildən sonra 30 yaşı olacaqdır. Faktik olaraq bunlar 20 yaşından bu dövlətin müstəqillik dövründə yaşayıblar. Və artıq Sovet hakimiyyətinin iyidən cəhətlərini özündə daşımayıblar. Tamam, fərqli bir situasiyada, fərqli bir məkanda bunlar Azərbaycanda təhsil alıb, eyni zamanda gedib dünyanın ən aparıcı universitetlərində təhsil alıb.
orada çalışıp o mühitə düşüb özlərində onu ifadə edir Azərbaycana gəliblər. Bunun üçün zamana ihtiyac var idi. Təbii. Məhz bu zaman baxımından da ölkə prezidentinin məsləhətçisi kimi bunu 2018-ci ildə həyata keçirilməsi tamamilə məntiqidir, tamamilə ağlı bir yanaşmadır. Ona görə mən düşünürəm ki, bütün bunlar hökmən nəzərə alınmalıdır. Və əlbəttə, mən də o fikirdəyim ki, ölkə prezidenti yəqin ki, fəaliyyətində də buna ciddi önəm verəcəkdir. Azərbaycanı sevən, Azərbaycan dövlətinə sədaqətli, Azərbaycan xalqının maraqlarını hər şeydən üstün tutan, özünün şəxsi ambisiyalarını ona qurban verməyi bacaran insanların bugün müxtəlif səviyyələrdə, hərəkət və fəaliyyətlərində önə çıxmasında çox maraqlıdır. Çünki Azərbaycan Respublikası prezidentin özünün dediyi kimi, o bir partiyanın deyil, bir komandanın deyil, bütün Azərbaycan xalqının prezidentidir. Və gələcəkdə də, biz yaxın gələcəkdə yəqin ki, bunun ayrı-ayrı elementlərini görəcəyik. Gəldi sizin, deməli, sualınıza parlamentlə bağlı. Mən çıxışımın əvvəlində söylədim. Bu parlament, ola bilsin ki, seçildiyi, daha doğrusu formalaşdığı bir il ərzində bəlkə də müəyyən funksiyaları özünün yerinə yetirdi. Biz bugün bu parlamentin üstündən nəxə çıxa bilmərik ki, bu işləməyib, bu fəaliyyətsiz olub, bu yox. Bunu demək çox böyük ədalətçi olardı. Həqiqətən parlamentimiz, deməli... Gəlin ona çox vaxt ayırmayaq. Ayırmayaq. Yəni, gəlin gələcək parlamentimizdən başa. Qanun verici bazasının da... Siz siyasətdə, Azərbaycanda başlayan gündən siyasətdə olan adamsınız. Gələcək parlamenti necə görmək istəyirsiniz? Müstəsnə xidmətlər olur. Mən gələcək parlamenti daha yüksək, üstün keyfiyyətlərdə olmasını gözləyirəm və əminəm ki, belə olacaq. Bura suskun deputatlar deyil. Bura ən müxtəlif insanların təsiri altında olan şəxslər deyil. Burada hansısa bir səviyyədə özünün şəxsi maraqlarını və şəxsi biznesini himayə edə biləcək düşüncəki ilə gəlib orada oturur. Oturası parlament deyil. Tamamilə peşəkar, müasir dünya görüşü özündə ifadə eləyən, dövlətçiliyə və Azərbaycan xalqının milli maraqlarına son dərəcə sədaqətli olan, hətta onun yolunda deməli, şəhid olmağa, canını verməyə də hazır olan vətənpərvər insanlardan... Əsas malından keçməyə. Malından da keçməyə, canından da keçməyə hazır olan insanlardan formalaşacaqdır. Bütövlükdə. Mən gözəl ümid. Belə düşünürəm. Çünki bu artıq sosial sifarişdir. İndiki zaman kəsində Azərbaycan dövlətçiliyinin önə çəkmiş olduğu son dərəcə prinsipal məsələdir. Və fikirləşirəm ki, artıq buna start verilibdir. Biz arzuladığımız və görmək istədiyimiz, xüsusilə olaraq Azərbaycan xalqının arzuladığı və görmək istədiyi parlamenti xalqımızın iradəsi ilə seçicilərimizin fəal proseslərdə iştirakı ilə formalaşdıra biləcəyik. Əla. Gözəl arzulardır və gözəl niyyətdir. Atalar deyib, niyyətin hara mənzilini olar. Bu, dövlət səviyyəsində əgər niyyətimizdirsə, deməli, mənzilimiz də elə dəqiq həmin siz deyən parlamentdir. Mən istəyirəm, Razi bəyə bir sual verəyim. Bu, sosial sifariş ifadələri çox tez-tez işlədilir, həmişə işlədilir. Bəzən elə dövrümüz olub ki, sosial sifariş sabitliyin bərpa olunması olub, eləyiblər. Elə dövr olub ki, sosial sifariş ateşkəsin bağlanması olub, eləyiblər. Bu sosial sifarişlərin içində Qarabağ məsələsi həmişə sosial sifariş olaraq qalır. Yaxşı, qarşıda gələn müddətdə siyasi partiyalar, xüsusilə də müxalif partiya, müxalifətdə olan siyasi partiyalar üçün sosial sifariş nədən ibarətdir? Ümumiyyətlə, varmı? Cəmiyyətin siyasi müxalifətə tələbatı varmı? Siyasi müxalifət hər bir cəmiyyətdə olmalıdır. Siyasi müxalifət olmadan heç bir demokratik cəmiyyət qurula bilməz. Hətta orada o cəmiyyət olsa da demokratlik adlana bilməz. Bu, bütün dünyada bu şəkildə qəbul olunub, kitablarda bu şəkildə yazılıb, bu şəkildə öyrədilib, oxumuşuq, öyrənmişik. Bundan sonra da bundan yaxşı bir modelin olacağına da inanmıram. Çünki bu model ortadadır və özünü sübut edib. Söhbət burada sizin qoyduğunuz şəkildə sualın qoyulmasını da əslində mən qəbul etmirəm. Çünki bu lazımdır. Mən bu məsələ belə doğrudur. Siz əsaslandıra bilərsiniz. Çox gözəl bir polemika, çox gözəl bir əsas yaratdınız müzakirə üçün.
doğrudan da ben bunu qiymətləndirirəm. Siyasi partiyanın siyasi sifarişi hansı səmtə yönləndirməsindən söhbət gedir və buna hansı cür yanaşmasından gedir. Bəli. Və o siyasi sifarişi yerinə yetirərkən dövlətin çıxarlarını nəzərə almasından gedir. Bugün bütün dünyada demokratik, mədəni ölkədə olduğu kimi Azərbaycanda sivil müxalifətə ehtiyac var. Sivil danışıqlara ehtiyac var. Və bu yaxınlarda prezidentin çıxışında da məncə Bakı Dövlət Universitetinin 100 illiyinə həsr olunmuş iclasda, toplantıda çıxışında dedi ki, biz sivil müxalifət sözünü işlətməsi də məncə dedi ki, müxalifətdən təkliflər gözləyirik, onlar verilmir, yeni fikirlər gözləyirik. Və mən düşünürəm ki, Azərbaycanda sivil müxalifət var, onun bir nümayəndəsi kimi və hətta ən öndə gedən nümayəndəsi kimi özümü görürəm və kifayət qədər təkliflər hazırlayırıq, rəli sürürük, müzakirə edirik və mən bilirəm ki, bütün bunlar da oxunur, görünür və bütün bunlar ümid eləyirəm ki, inanıram ki, nəzərə alınacaq. Siyasi müxalifət var, sivil müxalifət var, amma eyni zamanda Azərbaycanda şəxsi məqsədlərə, şəxsi məqsədlər üzərində qurulan müxalifət də var. Narazılıqları özünün şəxsi maraqları məcrasına yönəltmək istəyən qüvvələr də var. Və mən düşünürəm ki, əgər bugün hakimiyyətin tərkibində ciddi bir islahat gedirsə, kadr dəyişiklikləri kütləvi olaraq baş verirsə, bu müxalifətdə də baş verməlidir və bunun əsasını biz elə 2015-də qoymuşuq və bizdən sonra da bir çox siyasi partiyalarda da təlatümlər başlanıb, müxalif siyasi partiyalarda yeni insanlar meydana çıxmaq istəyir və onların yanaşması tamamən fərqlidir. Onlar sivil, mədəni, kültürlü bir əsaslara söykənən, mədəniyyətə söykənən bir siyasi mədəniyyət nümunəsi yaratmaq istəyirlər. Hakimiyyətlə müxalifət arasında bu cür diyaloqun inkişaf etməsini istəyirlər və düşünürəm ki, hakimiyyətlə siyasi müxalifət, sivil müxalifətin birgə çabaları, səyləri nəticəsində qarşıya qoyulan məqsədlərə daha tez ulaşıla bilər. Və burada mən keçid almaq istəyirəm parlament məsələsində. Buyurun. Bununla bağlı mən fikrimi bildirməliyəm. Bilirsiniz, parlament doğrudan da qeyd etməliyik ki, amorf bir quruma çevrilmişdi. Hətta bunu desək də yanılmarıq. Məsələnin kökündə dayanan bir məqam var. Parlament qanunverici orqandır. Parlament cəmiyyəti qanunla tənzimləyir. Ölkədə neçə ildir söyüş müxalifəti deyilən bir məhfum da yaranıb. Bu, reallıqdır. Artıq sosial şəbəkələrdə istənilən bir kiminsə xoşuna gəlməyən Aponentin çıxışının altında minlərlə söyüş, təhqir, hansı ki biz onu heç tək olanda dilimizə gətirə bilmərik və burdan heç bir siyasətçi bu təhlükədən kənarda qala bilmədi. Və ən çox söyüşlərdən biri də ən çox söyüşlər eyni zamanda prezident və ailəsinə də yönəldi. Amma parlament onun qarşısını ala bilmədi. Nəyə görə? Parlament, bilirsinizmi, əgər, baxın, mən sizə bir sual verim. Bir ölkənin, deyək ki, bir Fransa vətəndaşı Azərbaycan Bakıda oturub Fransa prezidentini təhqir edə bilərmi? Mümkün deyil. Azərbaycan da buna imkan verməz və bir saat sonra Fransa hökumətinin yetkililəri, qanunverici orqanının təmsilçiləri parlamentdə müraciət qəbul edirlər, bu insanın ekstradisiyasını tələb edirlər. Eyni zamanda Amerika olsun, Böyük Britaniya olsun. Bu ölkələr qanunla, demokratiya ilə idarə olunur. Azərbaycanda isə parlament bunu bacarmadı. Çünki o mən hər bir insanın azad söz deməsinin tərəfdarıyam. Azadlıq olmalıdır, azad mətbuat olmalıdır. İnsanlar azad, sərbəst şəkildə fikirlərini təzahür etməlidirlər. Amma heç kimə imkan verilə bilməz ki, kimsə öz fikrini, azadlığını söyüşlə
ifadə etsin, kimisə təhqirə məruz qoysun, xüsusən də dövlət başçısını, aydın, siyasi partiyaların sədirlərini və s. Bax, bunu edə bilmədilər. Aydın, verişimizin vaxtı bitir, yarım dəqiqə eğer yarım ifadə dəqiqə, bəli. Və mən yeni parlamenti necə görmək istərdim? Parlament nümayəndəsi yol çəkən olmamalıdır. Parlament nümayəndəsi su çəkən deyil, kanalizasiya xətti çəkən deyil. Bunlar qanunlar qəbul etməlidir və bu qanunlar insanların rifah halının yaxşılaşdırılmasına xidmət etməlidir. Amma əgər biz bu stereotipləri də bu parlamentdə, yeni parlamentdə qıra bilməsək, çox şey dəyişə bilməz. Və mən ümid edirəm ki, bu stereotiplər qırılacaq və yeni parlamentin üzvləri xalq üçün, millət üçün çalışan, dövlətçiliyinə sadiq, yeni təfəkkürlü insanlar olacaq. Təşəkkür. Elə bilirəm ki, mən yekunlaşdırım. Elə mən yekunlaşdığını siz deyən deyəcəm. Bəli, bəli. Yox, yox, mən özümü deməliyəm. Hə, özünüz də deməlisiniz. Mən onu da siz deyin, mən xahiş edirəm. Yarım dəqiqə. Yox, yarım dəqiqə, bir-iki dəqiqə mənə baxarım. Çünki mən başqa cür... Axı, sıfır-sıfır oldu. Yox, burada parlamentdə ciddiyyət davam etdi, yəni mən bilməliyəm. Bəli, parlamentdə o söhüş müxalifətinə qarşı iradəsini ortalığa qoyan, sözünü deyən prezidentin və onun ailəsini və həm də bütövlükdə Azərbaycana yönəlmiş olan bu cür təxribatların, təhdidlərin, təzyiqlərin, əxlaqsızın qarşısında duran deputatlar oldu. Bəli, oldu. Oldu, bunu unutmaq olmaz. Oldu. Lakin orada suskunluqlar da oldu. Elə bizim özümüz də həmin suskunlara qarşı fikrimizi ifadə etdik ki, iradənizi ortala qoyun. Bugün prezidentin şəkilini başın üstündə qoyub an. Onun həyata keçmiş olduğu siyasəti tərifləməklə dövlətə və prezidentə onun xəttinə xidmət etmirsən. Eyni zamanda sən dövlətin və prezidentin üstünə gələnlərin də qarşısında durmağı bacarmalısın. Və bu artıq deyək ki, şəxsiyyətin bütövlüyüdür. Yoxsa kiminsə xoşuna gəlmək üçün və yaxud da görüşə prezidentin haradasa diqqətini cəlb edilmək üçün onun ünvanına xoş sözlər deyirsən, siyasiyyətini dəstəkləyirsən, lakin onun üstünə gələndə çəkirsən geri. Bu doğru yanaşma deyil. Aydın. Ancaq parlamentdə həm də söhüşün üzərinə gedənlər də oldu. Mən razıyam bu fikirlə. Bununla bağlı eyni zamanda biz sentyabr ayının 11-də orada parlamentdə təmsil olunan partiyalar da iştirak edirdilər ki, biz sizin də xatirinizə gəlir, ciddi bir dəyərli masa keçirdik, bəli, ki, bəli, bunlara qarşı iradəmizi ortaya qoyduq. Elədir. Lakin biz çox arzulayardıq ki, bütövlükdə parlament belə olsun, bundan razıyam. Aydındır. Və bəli, sonda nə demək istəyirəm? Deyin Fəzə. Bütövlükdə bu islahatlar, aha, Azərbaycan dövlətinin güclənməsinə, onun yeni mərhələyə çıxmasına, müqavimətinin artırılmasına, beynəlxalq gücün, beynəlxalq səviyyədə nüfuzunun genişlənməsinə və Azərbaycan xalqının həyat səviyyənin yüksəlməsinə xidmət edən son dərəcə ciddi bir prosesdir. Çox gözəl. Mən də düşünürəm ki, parlamenti birbaşa bu söhüş kampaniyasının qabağını ala bilməməkdə günahlandırmaq biraz ədalətsizlik olar bütün parlamenti. Amma həm də düşünürəm ki, söhüş güçsüzlüyü əlamətidir, tərbiyəsizliyi əlamətidir. İnsan öz vəziyyətindən etirazını söhüşlə bildirirsə, hər halda qəbul edək ki, bu etirazın bildirir. O sadəcə tərbiyəsizdir. Gəlin, elə parlamentdir, prezident administrasiyasının biri də xalq olaraq ona çalışaq ki, Respublikada elə bir mühit formalaşdıraq ki, tərbiyəsiz adam azalsın. Və elə bir mühit formalaşaq ki, etiraz eləmək istəyən adam azalsın. Bax, buna can atmaq lazımdır. Mən elə bilirəm ki, bu islahatların son nəticəsi, elə yolumuz oradır, buna nail olmağa can atmaq lazımdır və hər səlahiyyətli öz yerində buna can atmalıdır ki, Respublikada tərbiyəsizlik mühiti yığışsın və insanlar tərbiyəli olsunlar və bilmərrə söhüş söyməsinlər. Çox sağ olun, hörmətli tamaşaçılar. Bizim bugünkü müzakirəmiz bu qədər. Elə bilirəm ki, həm debat elementləri oldu, həm müzakirə elementləri oldu, həm də alqış elementləri oldu. Təşəkkür edirəm. Gələn görüşlərə də. Sağ olun.